Salam. Mən Bakı şəhəri Nizami rayonu 220 sali məktəb lisinin 7-ci sinif şagirdi Məmmədova Rəvanə. Bu gün sizlərə Azərbaycanın milli yeməklərindən birisi olan yarpaq dolmasının bişirmə qaydasını göstərəcəm. Biz yarpaq dolmasını bişirmək üçün əvvəlcə yarpaq dolmasını içliyinə hazırlamalıyıq. Yarpaq dolmasını içliyinə hazırlamaq üçün boş qabımıza çəkilmiş ətimizi alırıq. Ətin üzərinə soğan əlavə edirik, gülə əlavə edirik, duz istiyotunu əlavə edirik, göyərti vururuz. Bu göyərtlərə keşniş, nanə aiddir. Bunların hamısını əlavə etdikdən sonra bunların üzərinə də yağ əlavə edirik və bir-birinə qatırıq. Biz əlavə etdiyimiz ərzaqları bir-biri ilə qatışdırırıq. İçliyimiz artıq hazırdır. Dolmalarımızı bükməyə başlayaq. İndi isə dolmalarımızı bükürük. Dolma artıq hazırdır. Dolmanın bişməsi üçün dolmaları qazına yığırıq. Biz dolmamızı artıq qaza qoyarkən onun üzərinə az miqdarda su əlavə edirik ki, dolmamız qazanın dibinə yapışmasın. Dolmalarımız artıq hazırdır. İndi isə gəlin dadına baxaq. Həqiqətən də dolmalarımız çox gözəl aldı. Ümid edirəm ki, bəyəndiniz. Növbəti görüşlərə dək sağ olun.